Nə var, eşidirsən məni? Təbrik edirəm səni. Cənab prezident tərəfindən növbəti dəfə medallarla təltif olunmuşsan. Bravo olsun, şah olsun. Vətən müharibəsi iştirakçısı, qazi verilişimizin aparıcısı Nəvai Bayramov medallarla təltif olunması xəbərini belə aldı. Xidmətini studiyamızda qazilərin problemlərini işıqlandırmaqla davam etdirən Nəvai, Prezident İlham Əliyevin sərəncamı ilə Şuşanın, Qubadlının və Xocavəndin azad olunmasına görə medalları ilə təltif olundu. Bununla da aparıcı və baş leytinant Bayramovun medallarının sayı 8-ə çatdı. Bu hissləri ifadə eləmək, dilə gətirmək biraz çətindir. Amma qürurluyam, fəxr edirəm ki, yəni cənab prezident tərəfindən medallarla təltif olunmuşam. İlk medallarım Kəlbəcərin azad olunmasına görə, Cəbrayilin azad olunmasına görə cəsur döyüşçü medalından təltif olunmuşam cənab prezident tərəfindən. Nəvai deyir ki, xidmətim hələ bitməyib. Səngərdə necə məsuliyyətli idimsə, studiyada da bir o qədər diqqətliyəm. Çünki bura silahdaşlarımın problemlərini işıqlandırmaq üçün gəlmişəm. Məqsədimiz bu qazi verilişin təyinatı ondan ibarətdir ki, biz yəni qazilərimizin problemləridir. Bu problemləri işıqlandıraq. Müəyyən qədər çalışdığımız qədər bunların həll yolunu tapaq. İnşallah ki, buna da nail olacağıq. Yəni məqsədimiz də budur. Problemi olan qazilərimiz bizim verilişə müraciət edirlər. Biz o həmin işıqlandırırıq və problemin həllini həll etməyə çalışırıq. Və həmin o öhdəliyi öz üzərimizə götürmüşük. Yəni, inşallah ki, bu yolda da layiqincə davam eləyərik. Nəvai kimi qəhrəmanlarımızla eyni sırada dayanmaq qürur vericidir. İnformasiya müharibəsində sənə yeni zəfərlər arzu edirik.